Yevlax rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş narkotik tərkibli bitkilər aşkar edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən rayonun Havarlı kəndində yaşayan əvvəllər məhkum edilmiş Elçin Şəfizadə saxlanılıb. Şəfizadənin kənd ərazisində yerləşən evinin həyatyanı sahəsinə baxış keçirilən zaman oradan agrotexniki qaydada yetişdirilmiş uzunluğu 30 cm-dən 210 cm-dək ümumi çəkisi 155 kg-dan artıq olan 183 ədəd çətənə bitkisi aşkar edilərək götürülüb. Faktla bağlı Yevlax rayon polis şöbəsində araşdırmalar davam etdirilir.